Qaramanlı şirkətinin bir qrup işçisi Access Bankın binası önündə toplaşaraq etiraz aksiyası keçiriblər. Onların sözlərinə görə, Access Bankın təzyiqləri nəticəsində şirkət qapadılıb. Həmin görüntüləri təqdim edirik. Ayın 24-dündən Access Bankın zülmünə, zillətinə tab gətirə bilməyərək Qaramanlı şirkət olaraq öz iş fəaliyyətimizi dayandırdı. 70 nəfər işçi işsiz qaldı. Bu məsələyə qədər dövlət orqanları heç birinə reaksiya gəlmir. Əksinə, Access Bankın bizə qarşı olan təzyiqləri güclənir. Bizim bugün bura yığışmaqda məqsədimiz odur ki, hörmətli cənab prezident Mehriban xanım reaksiya versin məsələyə. Prezident bir tərəfdən iş yerləri yaradır, bir tərəfdən də Access Bank iş yerlərini bağlayır. Mən keçən dəfə də dedim, bugün də deyirəm. Cənab prezident buyurdu ki, Azərbaycan xalqının düşmənləridir, iş adamlarına maneçilik törədənlər. Access Bankın məqsədi nədir ki, Qaramanlı şirkətinin əmlaklarını burada girov saxlayır. Heç bir Qaramanlı şirkətinin Access Banka borcu olmayaraq. Əlavə olaraq, Qaramanlı şirkəti 261 min dollar əlavə pul ödəyib. Bank onun təyinatını əsaslandıra bilmir ki, 261 min dollar şəxsi hesabda Qaramanlının şəxsi hesabında olan pulu hara sərf edib, nə edib, rəsmi sənədlər üzərində onun təyinatını verə bilmir. Və plus, məhkəmələrə tutarlı qanunu sənəd təqdim edə bilmir ki, məhkəmə qərar versin ki, Access Bank haqlıdır, Rəhman müəllim haqlıdır. Rəhman müəllim Qaramanlı şirkət haqlıdır. Bu haqlılıq qarşısında Access Bank öz haqsız duruş mövqeyini göstərir və bu mövqeyi nəticəsində ayın 24-dündə biz məcburi köçkünlər buna tab gətirə bilmədik, şirkətimiz buna tab gətirə bilmədik, 70 nəfər ailə işsiz qaldı. İndi xahiş edirəm, bizə şərait yaradın, biz yüzü bankın qabağına gedək, saymamazlıq edirlər. Hansı qurumlara şikayət etmişsiniz? Bütün dövlət orqanlarında. Bütün dövlət orqanlarının xəbəri var. Biz biliriz ki, çox güman ki, ümidimiz Allahadır ki, cənab prezidentin, çünki Qaramanlı firması böyük övrliyə nəslinə aiddir, Hacı Qaraman övlətlərinə aiddir. Bu nəsil həməşə dövlətə, millətə, tarixi boyu Azərbaycan dövlətinin qurulmasında, Azərbaycan xalqının duruş göstərməsində Qaramanlı nəslinin tarixi boyu öz mövqeyi olur, öz dövlətçi yaranları olur, öz həməşə xalqı dövlət dəstəkləyir. Bugün bu Access Bankın nə deməkdir ki, bu boyda xalqa, dövlətə, prezidentə xidməti olan bir övliyə nəslinlə bunun ədavəti nədir? Nədir 261 min dollar haqlı olaraq sahibkarın pulunu burada saxlamaqda məqsədi nədir? Biz bizə məlumdur ki, bankın rəhbər şəxslərinin məsələdən xəbəri yoxdur. Bunlar öz maşinasiyanı aşağı hissələr deyiblər. Özləri həyata keçirdik. Bəs dəfələrlə gəlmişsiniz burada? Təzyiqlər biz hal-hazırda açıqlamaq istəmirik. Bizim yəni ümidimiz onadır ki, cənab İlham Əliyev, Mehriban xanım reaksiya versin, məsələ dövlət səviyyəsində nəzarətə götürülsün. Ondan sonra biz açıqlayacaq ki, bizə iş adamına təzyiqlər hardan gəlir. Cənab prezidentin dediyi kimi, iş adamların düşmənləri kimdirsə, onları biz sənədlə, subutdan göstərəcək ki, Lankəslər iş adamların düşmənləri. Biri də Access Bankdir, Nail Access Bankdir. Dəqiq açıqlama verə bilmir ki, 261 min dolları və Qaramanlı şirkətinin əmlakların, Qaramanlı şirkətinin Access Bankə borcu heç bir borcu olmamağına baxmayaraq, marağı nədir ki, bizim əmlakımız və 261 dollar bizim pulumuzu bizə ödəməkdə niyə çətinlik çəkir, səbəb nədir? Biz onun səbəbini hələ də bankdan öyrənə bilmirik. Mən əmlaklarımı nəyə görə saxlayacağam? Niyə əmlakımı saxlayacağam? Mən iş yerim. Mən iş yerim.